Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərini izləyirsiniz. Baxaq görək dünyamızda və ölkədə hansı maraqlı tibb hadisələri və yenilikləri baş verib. Studiyada sizinlə mənəm Günel İbadova. Qazaxıstan Milli Məclisi pedofillərə axtalanma cəzası verəcək. Məsələ burasındadır ki, bu axtalanma kimyəvi üsulla aparılacaq. Yəni, uşaqlara qarşı cinsi zorakılıq olunan insanlara müəyyən iynələr vurulacaq ki, onlarda impotensiya yaransın. Amma təbii ki, bununla bağlı hər kəs eyni fikirdə deyil və deputatların bir qismi hesab eləyir ki, bu humanist deyil. Bəziləri hesab eləyir ki, ümumiyyətli pedofillər, uşaqlara zorakılıq törədənlər heç insan da deyil. Çox maraqlı xəbərdir, gəlin izləyək. Pedofillər axtalanacaq. Deputatlar uşaq zorlayanların kimyəvi kastrasiya edilməsi təklifini verib. Qazaxıstanlı deputatlar pedofillər üçün cərrahi kastrasiya tətbiq etməyi təklif ediblər. Parlamentin deputatı Elnur Beysenbayev bu barədə danışıb. Bu cəzanı doğru hesab etməyən deputatlar isə iki hissəyə ayrılıb. Bir qism iddia edib ki, pedofillər üçün kimyəvi axtalanma çox yüngül cəzadır. Çünki bu halın müalicəsi var. Onlar uşaq zorlayan və öldürənlərin ömürlük azadlıqdan məhrum edilməsini tələb edib. Digər qisim isə bu cəzanı qeyri-humanist, insanlığa qarşı cinayət hesab edir və uşaq zorakılarının və qatillərinin digər cinayətkarlar kimi azadlıqdan məhrum etmə ilə cəzalandırılmasını doğru hesab edir. Deputat Beysenbayev isə bildirib ki, uşaqları zorlayanları insan hesab etmir və ona görə də onların hüquqlarının pozulduğunu zənn etmir. Kimyavi axtalanma deyəndə, dərmanlar yolu ilə bəzi hormonların səviyyəsinin aşağı salınması, başqa sözlə cinsi həvəsin və imkanların öldürülməsindən söhbət gedir. Bu dərmanlarla yanaşı, seksual cinayətlərə meyilli olanların fantaziyalarını cilovlamaq üçün antidepressant dərmanlar da verilir. Moldova, Polşa, Rusiya, Cənubi Koreya və Birləşmiş Ştatlarında uşaqbazlıqda ittiham olunanlara qarşı məcburi qaydada kimyəvi axtalanma tətbiq edilir. Bir çox ölkədə isə bu metod cəza alanlara könüllü əsaslarla təklif olunur. Ancaq kimyəvi axtalanma bir dəfəlik deyil, illik müalicə təxminən adam başına 4500 dollara başa gəlir. Pedofiliya psixi xəstəlikdirmi? Əgər xəstəlikdirsə, nəyə görə bu insanlar cinayət məsuliyyətinə cəlb olunur? Bu barədə tibb elmləri doktoru, professor, psixiatr Zəfər Əliyev Səhiyyə televiziyasının xəbərlərinə açıqlama verib. Pedofiliya psixi pozuntudur. Beynəlxalq xəstəliklər təsnifatının 10-cu baxışında psixi pozuntu kimi qeyd olunur. Amma burada bir məqam var. Psixi pozuntu pedofiliya olan insanlar uşaqlara qarşı seksual xarakterli hərəkətlər törədəndə onlar cinayət məsuliyyətindən azad olunmur. Yəni, o deməkdir ki, məndə psixi pozuntu var, mən cinayət məsuliyyətindən azad olunurum. Xeyr, bu məsələ həmin o pozuntudur ki, pedofiliya cinayət məsuliyyətindən azad etmir və eyni zamanda psixi pozuntu hesab olunur. Təbii ki, müxtəlif ölkələrdə müxtəlif cəzalar tətbiq olunur. Azərbaycanda belə tipli cinayətlər, belə növ cinayətlərə qarşı cəzalar sərtləşdirmək daha yaxşı olardı. Çünki təsəvvür edin ki, bu seksual xarakterli cinayətlərin qurbanları təsəvvür edin ki, ömür boyu həmin o psixoloji travmanı yaşayırlar. Misal kimi gətirə bilərəm, katolik kilisədə baş verən hadisələr, orada da uşaqların üzərində seksual xarakterli zorakılıq olmuşdu, böyük bir rezonansa malik olmuşdu və həmin o qurbanlar böyüyəndən sonra öz acı və problemli psixoloji travma təsir nəticəsində olan həyatlarından bəhs edirlər. Müxtəlif çıxışlar olubdur. Qazaxıstanda isə bu qanun layihəsinə baxıldıqdan sonra senatorlar tərəfindən qanun layihəsinə edilən əlavələr Milli Məclisə göndərilib. Bəzi infeksiyalar insan bədənində bir müddətdən sonra xərçəngə çevrilirmiş və bu virusların siyasını rus alimləri açıqlayıb. Baxaq görək, bədənimizə düşən bakteriyalar, infeksiyalar nə zaman xərçəngə çevrilir və onların adları nədir? Rusiyalı mütəxəssislər xərçəng yaradan virusların adlarını açıqlayıblar. Siyahıda ilk yerdə hepatit B və hepatit C virusları gəlir. Alimlər bildiriblər ki, bu viruslar bəzən qaraciyər infeksiyası yaradır ki, o da sonda xərçəngə çevrilə bilir. Kaposhi sarkoması ilə əlaqəli herpes virusu qan damarı xərçəngi və iki növ limfoma riskini artırır, deyə onlar bildiriblər. Həmçinin 200-dən çox qruptan ibarət olan insan papilloma virusunun təxminən 13 növünün onkogen olduğu sübut edilir.
edib. Onlar uşaqlıq boyunu, vulva, qadın və kişi cinsiyyət orqanları, badamcıq və ya dil xərçənginə səbəb ola bilir, deyə alimlər bildiriblər. Mütəxəssislər insan immun çatışmazlığı virusuna yoluxmuş insanların da immun sistemi zəif olduğundan, xüsusilə sarkoma və limfoma olma riskinin yüksək olduğu barədə xəbərdarlıq ediblər. Siyahıda insan T limfotrop virusunun da adı var. Bildirilir ki, bu viruslar leykositlərin bir növü olan T hüceyrələrini yoluxdurur, leukemiya və ya limfomaya səbəb ola bilir. Siyahıda sonuncu yerdə Epstein-Barr virusu gəlir. Bildirilir ki, bu virusa yoluxanlarda əksər vaxt heç bir simptom olmur. Virus mononukleoz və viral meningitdən pneumoniyaya qədər digər daha ciddi xəstəliklərə səbəb ola bilir. Mütəxəssislər xərçəngi ilkin mərhələdə müəyyən etmək üçün risk altında olanları HIV, siflis, hepatit, B və C virusları, yüksək onkogen riskli HPV, Epstein-Barr virusundan müayinələrdən keçməyə çağırıblar. Elm adamları onu da əlavə ediblər ki, bu viruslardan hər hansı birinə yoluxmaq, mütləq şəkildə xərçəng xəstəliyinə yoluxmaq anlamına gəlmir. Əlbəttə ki, hamımız smartfonların sağlamlığımıza ziyan olduğunu bilirik. Gözlərimiz də daxil olmaqla bir çox orqanlarımız onların sayəsində sıradan çıxır. Amma nə etsək də əlimizdən kənara qoya bilmirik. Bəs bilirsinizmi, yeni araşdırmaya görə smartfonlar təkcə insanlara yox, bütün bəşəriyyətə ziyandır. Nəyə görə? Ailələri dağıtdığı üçün. Sən demə, telefonların sayəsində bir çox ailələrdə cinsi həvəssizlik yaranıb və bunun səbəbi nədir? Araşdırma necə aparılıb bilmək istəyirsinizsə, süjetimizə baxın. Aparılan araşdırmalar göstərir ki, müasir dövrdə cütlüklər arasında cinsi narazılıq smartfonlardan qaynaqlana bilər. Səhər gözümüzü açan kimi əlimizə ilk aldığımız, yuxuya gedərkən belə ekranına baxdığımız bu cihazlar bizdə demək olar ki, asıllıq yaradıb. Smartfonlar həyatımızı bir çox cəhətdən asanlaşdıran texnologiyalar olsa da, tədricən bir çox şeyin həyatımızda arxa plana keçməyinə səbəb olur. Durham Universitetində aparılan bir araşdırmaya görə, insanlar həyat yoldaşları ilə deyil, ağıllı cihazların verdiyi məlumatlarla daha çox vaxt keçirir. İngiltərədə məşhur bir prezervativ markasının 15 cütlüklə apardığı araşdırmanın nəticələri isə bu kontekstdə son dərəcə dramatikdir. Müsahibəyə əsaslanan bu araşdırmaya qatılan cütlüklərin 40%-i smartfon və ya planşet istifadəsi səbəbilə cinsi əlaqəni təxirə saldıqlarını bildirib. Tədqiqata qatılan cütlüklərin əksəriyyəti cinsi əlaqə zamanı sosial media bildirişlərinə və ya telefonlarına gələn mesajlara daha sürətli cavab vermək üçün tələsdiklərini bildirib. Yenə də iştirakçıların 3-də 1-i gələn zəngə cavab vermək üçün münasibətləri yarımçıq qoyub getdikləri vaxtlar olduğunu bildirib. Nə gəlsə əcnəbilərin ağlına gəlir. Təsəvvür edirsinizmi? Öz pasientləri qorxmasın deyə diş həkimi evdəki itini özündən aparıb ki, iti pasientlərini sakitləşdirsin və deyəsən buna müvəffəq də olub. Gəlin birlikdə izləyək. Köpək Oli diş həkimi qəbulu zamanı xəstələrə rahatlanmağa kömək edir. O ayda 3 dəfə işləyir və bunun üçün yemək alır. Xəstələr deyir ki, Oli öz işini çox yaxşı görür. Gigiyena mütəxəssisi olan April Klein keçən il əsəb xəstələrinin narahatlığını aradan qaldırmağa kömək edə biləcəyini başa düşür və bundan sonra 4 yaşlı itini işə gətirməyə başlayır. Ruhi xəstələrin dişini müalicə edən April məhz bu xəstələrin diş müalicəsi zamanı itə görə çox sakit olduqlarını bildirir. Araşdırmalarda tapılan sübutların 4 ayaqlı bir dostla cəmi 5-20 dəqiqə vaxt keçirməyin insanlarda stres hormonu kortizol səviyyəsini aşağı sala biləcəyinə diqqət çəkir. Tibb üzrə fəlsəfə doktoru Sveta Rəfiyeva insanlarda ürək qüsuru varsa bu nəsildən nəsilə ötürülürmü sualına cavab verib. Eyni zamanda hamilə ananın ürəyində qüsur yaranıbsa bu uşağa da keçə bilərmi? Bax bu sualın cavabını da növbəti süjetimizdən biləcəksiniz. Diqqətlə izləyin. Anada ürək qüsuru varsa, onun eyni problemli uşağı dünyaya gətirmə ehtimalı yalnız 1%-dir. Bu sözləri Səhiyyə Televiziyasının xüsusi xəbər buraxılışında qonaq olan Azərbaycan Pediatrik Kardiologiya və Revmatologiya İctimai Birliyinin sədri, tibb üzrə fəlsəfə doktoru Sveta Rəfiyeva deyib. Amma çox xəstəliklər var ki, tutaq ki, arterial təzyiqdir, infarkt miokardıdır, ürəyin işəmik xəstəliyidir, stenokardiyadır və s. Bunlarda yəni irsi meylili rol oynayır. Amma ona görə də, amma bu da demək deyil ki, mütləq uşaq ona xəstələnməlidir. Yəni, bugünkü gündə, yəni irsiyyətə də təsir eləmək mümkündür.
Bax, bundan ötürü valideynlər həddindən artıq diqqətli, bayaq dediyimiz kimi, o iki faktora, qida faktoru və fiziki aktivliyə fikir verilməlidir. Amerikada hər hansı bir qohum ürək xəstəliyindən dünyasını dəyişibsə, dəfn mərasimindən sonra demək olar ki, bütün qohumlar ürəyini yoxlatdırmağa gedir. Bu onlarda bir ənənədir, deyə tibb üzrə fəlsəfə doktoru qeyd edib. Heç olmasa valideynlər ildə iki dəfə uşaqlarını, xüsusən də cinsi yetişkənlik dövründə uşaqlarını mütləq və mütləq check-up'dan kardioloq, həm də kardioloq müayinəsindən keçirsinlər ki, çünki o dövrdə uşaqların bədənində hormonal dəyişikliklər fonunda çox saylı dəyişikliklər baş verir ki, bunlar da uşaq ürəyinə öz təsirini göstərir. Və həmin dövrdə meydana çıxan əlamətlər aradan qaldırılmayanda, bax, sonraki həmin xəstəliklər üçün, o bayaq sadaladığım xəstəliklər üçün bu uşaqlar birinci namizəddirlər. Xəstəliyin ilk başlarında müalicə almaq daha faydalıdır, nəinki sonradan müəyyən tədbirlər görmək. Bunun üçün ölkədə səhiyyə sahəsində yeniliklər inkişaf etməyə davam edir ki, pasientlər düzgün şəkildə öz sağlamlığını qorusun, deyə həkim fikrini tamamlayıb. Əgər qaynadılmamış süd içirsinizsə, toyuğu axıra kimi bişirmirsiniz, içi qanlı yeyirsinizsə və üstəlik yumurtanı da yarı bişmiş sevirsinizsə, o zaman bu sujet sizin üçündür. Səbəbi də bilirsiniz nədir? Həddindən artıq insan orqanizminə ziyan olan infeksiyalar. Baxaq görək, toyuq, süd və yumurta kimi məhsulların tərkibində olan gizlənən bu virus, bu infeksiya, bu bakteriya nədir? Qarın getmə, ürək bulanma, qızdırma, ishal, mədə ağrısı, bütün bu simptomlar yalnız bir infeksiyanın bədəndə yaratdığı fəsadlardır. Bu infeksiya insanlara havalar istiləndikcə yoluxmağa başlayır. Toyuq ətindən, süd məhsullarından keçir. Ona görə də əti yemədən, südü içmədən öncə yaxşıca qaynatmaq məsləhət görülür. Bu barədə Səhiyyə televiziyasında yayımlanan Salam Həyat proqramında qonaq olan həkim mikrobioloq Dasın Samir Cavadlı danışıb. Birinci ilə toyuğun özü ilə başlayaq. Toyuq əti tibbi olaraq da ən mikrobioloji cəhətdən ən çirkli ətlərdən biri hesab olunur. Çünki bayaq da qeyd elədik, insanda və heyvanda xəstəlik törədənlər. Çox təəssüflə qeyd eləmək lazımdır ki, salmonella sadəcə insanda xəstəlik törədir. Heyvanlar isə, heyvan və onun məhsulları isə bir rezervuar rolunu oynayır, daşıyıcı rolunu oynayır. İnsan isə həm daşıyıcı, həm o xəstəlikləri əmələ gəlməsində rol oynayan, deməli, ünsürdür. Ona görə də toyuq ətinə xüsusilə diqqət eləmək lazımdır. Onun saxlanma şəraitinə, saxlanma müddətinə diqqət eləmək lazımdır. Və toyuq əti ilə onu bişirməyə hazırlayarkən çox təmasda olmamağa çalışmaq lazımdır. Yəni, qısa bir müddətdə onu hazırlamaq lazımdır. Və soyuducunun əgər aşağı rəflərində saxlanılacaqsa, o zaman daha qısa bir müddət ərzində bunlar saxlanılmalıdır. Əllər mütləq həmin məhsulla işləndikdən sonra əllər mütləq yuyulmalıdır. Alınmış toyuqdan infeksiya keçməsin deyə nələrə diqqət etməli olduğumuzdan isə Salam Həyat verilişinin layihə rəhbəri Leyda Kazımova bəhs edib. Toyuq məhsullarını bişirdikdən öncə nəyə fikir verməliyik? Birinci, ən azı hazır qablaşdırılmışdırsa onun tarixinə. Bəli. Nə zaman kəsilibdir? Onun qoxusuna. Qoxusu. Üzərində seliyə bənzər bir təbəqənin əmələ gəlməsinə, yapışqan bir maddənin olub-olmamasına. Əgər bu əmələ gəlibsə, artıq istifadə etmək olmaz. Bəli, istifadə etmək olmaz. Qoxusu dəyişibsə. Yay fəslidir, soyuducuda qalmalıdır. Bəzən işıqlar sönür və soyuducu öz funksiyasını yerinə yetirə bilmir və biz bunu unuduruq. Bəli, baxın, bu hissələr yaxşı pişməmiş hissələrdir. Rəngindən də bilinir. Burada da görünür. Səthi həll olubdur və qızarmış dərisi bizi aldatmasın. Ona görə də mütləq bu digər o hissələr ki, bura, məsələn, buranı daha yaxından götürsəniz, görəcəksiniz qanın qalmağını. Bu və hissələr, pişməmiş, bəli, pişməmiş hissələr. Ona görə də biz əlcək mikroskop yemək, altında baxsaq o hissədə nə görərik, Samir bəy? Burada ümumi baxdığımız zaman bakteriyalar görəcəyik, amma
onu kultivasiya eləsək idalı mühitlərdə oradan böyük ehtimal salmonella aşkarlayacaq. Xatırladaq ki, bu virus toyuqdan, yumurtadan, müxtəlif süd məhsullarından əlavə dondurmadan da keçə bilir. Ona görə aldığımız məhsulları diqqətlə seçməliyik ki, xoş havalarda qarın getməsi ilə evdə dustaq qalmayaq. Verilişin tamamını isə Səhiyyə kanalının YouTube kanalında Yeməli Qatillər Salmonella başlığı ilə baxa bilərsiniz. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən son yenilikləri bizdən izləyin. Yazdığınız şərhlər, bildirişlər, eyni zamanda maraqlı şərhlər üçün xüsusilə təşəkkür edirəm. Ona görə ki, məhz onların sayəsində biz də daha həvəslə və daha məsuliyyətlə çalışırıq. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.